bu hadisə 1996-cı ildə başlayıb. Bu onun gözündən gələn ilk kristal şüşə idi. Əslən divanlı olan 12 yaşlı qız Xəsna Məhəmməd Meselmaninin gözündən yaş gələrkən adi su formasında deyil, kristal, yəni şüşə formasında gəlir. Bu, gündə təxminən 7 dəfə baş verir. Kristalın şüşə kimi iti kəsici olduğuna baxmayaraq, Xəsna heç bir ağrı hiss etmir. Həkimlər belə bir qeyri-adi hadisənin baş verməsinə heç bir izah verə bilmirlər.